Məscid imamlarının standart dini geyimləri olmalıdır. Bir çoxu İran mollası qiyafəsində çıxır minbərə, qapqara şeytan qiyafəsində. Hələ də minbəri qara parçaya bürüyüb, xurafat danışanlar var. Global Info az xəbər verir ki, bu sözləri ilahiyatçı Tural İrfan deyib. O bildirib ki, dini libaslar rəmzi məna daşıyır. Milli üsluba yaxın dini geyim olmalıdır. Yoxsa hərə ağılına gələn formanı, təqlid etdiyi xarici dövlətin milli geyimini geyib, Azərbaycan məscidlərinin minbərlərinə dırmaşmamalıdır. Statın sonu. Əziz izləyicilər, xəbərlərdən anında məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.